İqbalın simasında olan bütün şəhidlər o dünyada artıq rahatdırlar. Çünki onların vətəni artıq azaddır. Onlar geridə qoyduqlar, yadigarları və ya əzizləri bütün azad Azərbaycan dövlətində yaşayırlar. Əslən, Lerik rayonunun Rəzqov kəndindən olan İqbal Bayramov 1977-ci il iyulun 4-də Lənkəran şəhərinin Hirkan qəsəbəsində anadan olub. Üç bacının tək qardaşı idi İqbal. Mətin, iradəli, prinsipial, bacarıqlı olması ilə seçilirdi. Bu xüsusiyyətləri də onu hərbi sahəyə gətirdi. 19 il neçə ay hərbidə qulluq eləmişdi. Nə isə çıxmışdı. Sonra yenə də bu 44 gün savaş prezidentin əmri olandan sonra, çağırışdan sonra o da bütün uça-uça bütün uşaqlar kimi, necə deyərlər, hərbiçilər kimi o da vətənə xidmət eləməyi özünə borc bildi. İkinci Qarabağ müharibəsi başladığı zaman İqbal Bayramov könüllü olaraq Lənkəran rayon hərbi komissarlığında qeydiyyatdan keçir və döyüşlərə qatılır. Füzuli və Cəbrayıl rayonlarının işğaldan azad olunması uğrunda gedən döyüşlərdə iştirak edir. Vatan uğrunda bu öz sözün deyənlərdən biri oldu. Mən uşaqsam öz oğlumdan fəxr edirəm. Fəxr duyuram çünki mənim oğlum vatan uğrunda, torpaq uğrunda uzun müddət tapdaq altında qalan 30 il bilirsiniz. Bu az müddətdir. Onu azad eləməkdə öz sözün dedi, öz hünərin göstərdi. Səfərbərlik çağırışına qoşulan 341 nəfərli şəxsi heyətə komandirlik edirdi mayor İqbal Bayramov. Mən şəhid olmayınca kimsənin yaralanmasına imkan vermərəm demişdi. Elə də olur. Oktyabrın 5-də Cəbrayıl uğrunda gedən şiddətli döyüşlərdə şəhidlik zirvəsini ucalır. Tələbə adını qazandığım gün atam şəhid olduğunu öyrəndi. Düzdür, həmin gün mən çox kədərli idim, amma kədərli olduğum qədər də qürur hissi də var idi məndə. Amma bir müddət keçdikcə mən tadam qürurlandım. Atam barəsində kimsə mənə nəsə soruşanda qürurla, fəxr hissi ilə danışırdım atam barəsində. Anadan olmasının 45-ci il dönümündə kəndlərində adına bulaq da istifadə verildi İqbal Bayramovun. Bulağın açılışında qəhrəmanlığından söz açıldı. Xidmətlərinin dövlət tərəfindən yüksək qiymətləndirildiyi bildirildi. Ölümündən sonra İgidliyə görə, vətən uğrunda, cəsur döyüşçü və Cəbrayılın azad olmasına görə medalları ilə təltif edilib. İqbal Bayramovla bağlı bir məqam da diqqəti çəkir. 44 günü vətən müharibəsində 44 yaşında şəhidlik zirvəsini yüksələn zabitimizin ailəsinə dövlət tərəfindən verilən mənzilin də nömrəsi 44-dür. Pərvanə Əhmədqızı, Rövşən Məmmədov, Nuray Mustafa, ASTV Xəbər.